Paşinyan ermənilərə üzünü tutub belə dedi: İstəyirəm deyəsiniz ki, nə yaxşı Azərbaycan yaxındadır. Son 30 ildə regionda xaos şəraitində yaşayırıq və buna son qoymağın təkcə ölkəmizdə deyil, həm də bölgədə qanunun aliliyini bərqərar etməyin vaxtı çatıb. Telegraf.com xəbər verir ki, bunu Ermənistan baş naziri Paşinyan Tavuş vilayətinin sərhəd yaşayış məntəqələrinin sakinləri ilə görüşündə deyib. Fikrimiz ondan ibarətdir ki, vay, Azərbaycan 50 metr aralıdadır deməyəsiniz. Deyəsiniz ki, vay, nə yaxşı ki, Azərbaycan 50 metr aralıdadır. Biz orada ticarət edəcəyik, orada iqtisadiyyat quracaq, daha bir keçid məntəqəsi tikə bilərik mi? Maşınlar gəlib keçsin, Ermənistan Respublikasına pul ödənilsin. İndi məndən soruşa bilərsiniz ki, bunun olacağına 100% zəmanət verirsən. 100% zəmanət vermirəm, amma bilirəm ki, addım-addım gedəcəyi 90% və daha çox olacaq, Paşinyan bildirib. Baş nazir əmin edib ki, bu addımlar atılmasa, bölgədə yeni partlayış olacağı qaçılmazdır. Haqq var, qanun var, xətt var, gedirik o xəttdə dayanırıq. Bu xətt üzərində dayanmaqla bugünkündən 100 dəfə güclü olacağı, söhbət bəxşiş verməkdən getmir. Ermənistan Respublikasını bir dövlət kimi 100 dəfə gücləndirməkdən gedir. Paşinyan bu il ikinci dəfədir Tavuşun sərhəd icmalarına gedir. Görüşlərin əsas mövzusu Qazax rayonunun 4 kəndinin Azərbaycana qaytarılmasıdır.